Bu blokada şəraiti uzun zaman cəmiyyətdə yani sanki yerleşmedi. Hatta ciddi ciddi adamlar dedi ki öyle şey olmaz, bu bir şovdu filandı filandı. Ama zarafat zarafat siz artık bir aydır da dünen deyəsən, yoksa Bir ay iki istirahatın gün. bir ay iki gündür bu şəraitdə yaşayırsınız. Gerçekten ciddi bir blokada mı baş verir? Əlbəttə. Əvəz Bey, əvvəla mənim məlumatım bu bir ay, iki gündə tam deyil. Bunu deyək ki, sosial şəbəkələri izləmədiyimə görə məlumatları telefondan alıram. Heç yanıma da gələnlər olmur. Telefondan alıram. Telefondan nə məlumat verilibsə onun əsasında danışacağım. Bəli, Sadə başqa. telefon. Bəli, sadəcə telefon. Nə Facebook, nə Yox, YouTube, yox, nə yox, film, heç bir yox, şey heç yox. bir şey yox. Mən əslində ürəkdən Rafiq bəylə razıyam. Baxmayaraq ki, vəziyyətimiz də ekstremaldır və bu vəziyyətdə gərək çox adamın xətrinə dəyməyək. Və mənim hər an, deməli, zaryatkam qurtara bilər. Ona görə son iki fikrimi nağdlayayım demək istədiklərimi. Sonra indi nə vaxt qurtarar, qurtarar. Prinsipi etibarilə. Deməli, mən bunun altını cızmaq istəyirəm ki, belə mərhələlərdə bizim tərəfimizdən reaksiyalar hamılıqla sürətli olmalıdır və tam qısa müddətdə səfərbər olmağı biz bacarmalıyıq. Bizim o ifadə olundu burada. Ən azı Facebook'da o fırtınanı əstirmək imkanlarımız bizim daha da artmalıdır. Biri bunu vurgulamak istəyirəm. Yəni, çox ləngərlə bir sutkadan sonra oturup hadisələrə reaksiya verməklə ona biz nail ola bilmərik açıq. Nəsə varsa anındaca. Zəriyyatkası qutardı Əli Bey'in deyəsən. Zəriyyatkası qutardı.